lazım da yoxdur. Müraciət eləmişəm. Yəni deyiblər ki, bizdik. İcra başçısına. Bəli, bəli, icra başçısına. İcra hakimiyyətinə müraciət eləmişsiniz. Bəli, bəli. Deyir ki, bizdik deyil. Biz çəkə bilmərik siz onu. Səbəb demir bir? Yox, yox, səbəb heç nə demir. Deyir, get pulumu ver. Deyirəm, bəs mənim pulum olsa sənin yanına niyə gəlirəm? Deyir, yox, pulun yoxdur. Sonda bizim yanımızda nə işin var? Bax, belə-belə deyirlər. Adı mən sənət üçün getdim, mənə dala qaytardılar. Bərdar onun icra hakimiyyəti deyir. Bəli, bəli, icra hakimiyyətinə, bəli. Dedi, biz baxmırıq o işlərə, dedi. Pulum varsa get düzəlt. Dedim ki, pulum olmasa sənin yanında nə işim var mənim? Gəlirəm sənin yanına. Belə də dedim. Bərdar rayon sakini olan Əskərova Məhbubə karantin dönəmində ailəsinin işsiz qaldığını deyir. Bununla bağlı rayon icra hakimiyyətinə müraciətləri isə nəticəsiz qalıb. Evlərində qaz xətti belə olmayan ailə çətin vəziyyətdə olduqlarını deyir. 3 uşağım var, evdə 6 baş ailəyik. Heç bir yerdən gəlirimiz yoxdur. Nə sosial alıram, nə heç nə almıram ümumiyyətlə. Xahiş edirəm, mənə kömək eləyir. İcra başçısına müraciət eləmişsiniz? Bəli, bəli, deyir, bizim səlahiyyətimizdə, deyir, biz baxmırıq. Yəni, hər yerə müraciət eləmişəm. Uşağımın sənədləri düzgün deyil. Yəni, kömək lazımdır da mənə də, uşağım xəstədir. Necə, uşağın sənədləri yoxdur? Yox, bəli, yoxdur, yox uşağın sənədləri. Yəni, uşağım da xəstədir, imkanım yoxdur. Aparam, müalicə elətdirəm, tanışmır. Yəni, mən də istəyərəm ki, evladım yaxşı olsun, şəraitim yaxşı olsun. Yəni, belədir də mənim də yaşayışım, bəli, siz seçə bilərsiniz. Belə qalıram, yəni. Belə vəziyyətdə qalıram. Yəni, bir yerdə betondur. 3 tane de uşağım var, belə bir şəraitdə yaşayacağım. Yəni, deyək, seçərsiniz, özünüzü. Yəni, karantində girəndən yoldaşım işləmir. Yəni, bizim də vəziyyətimiz belədir də. Biz də istəyirik ki, uşağımız yaxşı olsun. Yəni, karantindən əvvəl yoldaşım gedib işləyirdi. Yenə, yəni, 500 manat uşağına gətirirdi. Yəni ki, alırdıq, yedizdirirdi. İndi heç bir pis vəziyyətdir, dolanmaq olmur. Yəni, hamıdan, xalqdan, yəni, imkanlı şəxslərdən hamısından xahiş edirəm, mənə kömək eləsin. Yəni, qazım da yoxdur evimdə, şəraitim çox pisdir, işdə də vəziyyətimiz çox pis olur. Yəni, uşaqları soyuq olur, yəni, betondur. Yəni ki, bu vəziyyətdə dolana bilmirik, heç bir şəraitim yoxdur. Yəni, xahiş edirəm devlətimdən, xalqımdan bizə kömək eləsin. Mən də istəyirəm ki, balalarım yaxşı olsun. Yəni, belə.